Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 5 may saat 12 radələrində Respublikanın şərq ərazilərində buludlu hava şəraiti üstünlüyü təşkil edir. Lakin bəzi yerlərdə arabir zəif yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində buludlu hava şəraitinin davam edəcəyi, bəzi yüksək dağlıq ərazilərdə arabir zəif yağıntılı olacağı proqnozlaşdırılır.